Bu mojinələri görüb bollərdəgə dədə verin ya, ayo verin deməsə məni sökümü cürməsilər. Qarələ 0 kilodan 100 kilo gəçib qutar edir. Xan mojinələri oləmi yəkəyəmiz. 0 kilodan 100 kilo gəçib. Mənə mən qarət tutun kəmirəçimiz. Mənə şu ekosu drifəm qələrkən. Bu onlar anayqa drif qısab olərkən. Büyən xol var. Mənə etdə bir-birdən zorlar var. Çisi cip tozu bu. Qanaqası desələrin, sizlərgə xulləs həməzdən bu. Mənə retro olədiyəm, en lüksləri, Toyota-lə bu. Xulləs videoda otkizməsdən körüylə. Uzbekistan boyunca, dəstəkvəsi barmı, yoxmı, nərxı neç bülünə? Xəməzin əyətdə otamız. He, də like bas qoyuşu, istən çıxmasın. He, bala çələ, bala çələ. Dədələn yetəşək qoyuylə də, ayıləyən yetəşək qoyuylə. İstən çıxarməyilə, videoda başlədiyik. Tolu qabzı orada yəndi, müsacadan suhbət alıb oramız. Assalamu aleyküm, yaxşımısınız, çərçəməsdən. Qarəyə, maşinələ bitdə bir-birdən zorlərə barəkən. Birinci savalı beri, maşinə aləkən də, yəni maşinə çələ aləkən də, nəməki etibar veriş gəlir, köpürək. Yəni, əsasına ki, balonu etibar verəmiz köpüncə, çünki plasmasa balon olsa, yollardı, alıb getib qalış mümkün. Bu, rezinəvi mi bu? Rezinəvi balon, yumuşaq balon. Yumuşaq əkən, haqqatda. En kenəli nərsət, şunusu. Ətori. Motorları tötdə bu, yəni yaxşı da. Çünki iki tən motor qinəl qalib ki, tez küyüb qalışı mümkün. Yəni qəni, bittə zəriyyət gədə qançı yürə bu, saqat ki xəsablanadın qanaqə bolədə? Saqat ki xəsablanadə ki, en kəmi 1 saat yürədə. Tınməyə yürsəm, açıdan öçürməsəm, fəqat minsə, en kəmi 1 saat yürədə, olsa 5-6 saat yürədə etorədə. O, muzikəsi biləmi, ya özü mi? Həməsi obşi xəsablanadın? Obşi xəsablanadın. Vay, zor ki, həməsi obşi xəsablanadın. Hər xil yürübdüm başında, məsələn, bir gündən gəyin telefon qələtkən də bulabdur, kinədə bir xatdan gəyin telefon qələtkən də bulabdur, yəni xanam inisiyyət, bura özlər bulabdur. Başından xalatiyə qərəb, qiyinlə məsələ, uzaraq qeyt olar. Məsələn, bu maşında 30-40 kilo qötərədiyən olsa, İndi kəttələrəm qızı qıçıq oladdı maşinəyə, yükəsi qab kəsə, onların qızı qıçıqı minədi, maşinəyə nəqrısı ki gəndə zərət kəs tez oraya yeyib qoyadı. Yəni yürüyüşü kilo yəxsabla yəni ki qinələdi, o şəxsabı bu. Qinəl gəndə zərət kəs tez oraya yeyib qoyadı. İndi en xədə oysa hazır neçə kilo ilə bələyəbdi, en xədə oysa? En xədə oya ki, geri ilə bələyəbdi, həm yombab, həm ana qara. Kəttələrəm. Maşinəcə çıqqən. Yəni, yaşlı, cini, yaş balanı, yəni çəqələdi, qop qoysəyəm, yıqılışı bol uğradı. Kəmərləri var, 6 yaş qədər qötər uğradı ki. Məsə çəqələdən, yəni 6 yaş qədər qötər uğradı. Kəmərləri var, yıqılı nesib qəməyə, üşəyədə, multirullar uğradı, kursun istəyəcəyəm uğradı, punta başqarsayəm uğradı, özü minisəyəm uğradı. Yəni, otonəsi, yəni pultdan başqartırsa bol uğradı, uğradı. Bu puntlarda özünə hafsızlıq sizləri var, məsələn, bala gəz basqəndə olam yoxaradı əyağını. Çünki bulardı, özünün tormuz yox, onu yaqa balan qımam yoxaladı. Şündə parkovkası var, maşına özdənən puntanən başqarılməyədi. Məsələn, araq parqa getib qalsa, yox ki, maşına yolu getib qalsa, parkovkanı basıb qayadı, maşına aşı cəydən sılcəməyədi. Sıra az toxtaydı maşına. Zor ki. Yəni, xop, yəni bülədə alışma oxçı bolsa, qari. Dəstəbqələrinin qətlər gəçib, biz azı qətlə durub biz, doğru ona ətib, ədrislə ətib ətib. Biz Toshkent, Uridordamız əki. Xudaq arası dəstəbqəmiz Özbekistan boyla mutlaq abib bul. Özbekistandan çıxəmi, Evropadan çıxəmi, qızıq yox. Rastdan bepul. Rastdan bepul Özbekistan. Xudaq arası üyə qədər etkiz birəmiz. Daha olası. Əgər üyümdə maşinəm nömeri, mənəqə nömer əgə, maşinə nömer yaz bir rəsmizə nömer yapışdırıb, səraqlı qıbərəmiz. Daha olası. Pravatiyyə pasportlarına qıdağızı qıbərəyəbiz qoldan keygəncə. Həmə onu qıbərəm, inşallah, patarəsini qılıb, çıraqlı qıbərəmiz. Yəni, oşə, bələ yox idan qılıb, çıraqlı qıbərəmiz. Qək bu da bələ, pravatiyyə pasport nəməyə gəyirə deyəndə, köpçülü soruşa, tək ki, özü nəməyə gəyirə, zərlmə, gəyir soruyəm, adam soruyəm deyəndə, yox, bələ qək bu da özünü kətdə, kətdə deyə xıxıladı. Yəni, rövzələn şeyləyəm yaxşıraq bolədi. Şunun üçün xalas pravatiyyə pasportlar. Zor, zor. Əşin ki, qoşuqda, anı videoda başda etdə vardı, drift qıladı da vardı. Rastan drift qıladı mı məşə, iki olsa? Bu kəs drift qıladı, qatlı drift qıladı, indi balanı minişikə qələd, hal belə cəcə tarraq, maşinə cəcə köprü üçün cəcə tarraq, belə drift qılamaydı. Ləkin özə əslədə, şuna qədər drift qıladı, yəni maşinə bu kəsə, başda bittə Lamborghini var, 200 dolar, 270 dolar, bu BMW-miz cəcə qımalı tarraq, 470 qıladı, şuna qədər çıxadı. 470 dolar, ləkin tüyün edən, yar olar gənə gəl. Ağır rağam kötərədi, maşinə yura çıxıqam. Hə, bu nəsə, bu nəsə, BMW-də səl maşinə yura bu, səl Bəli məni iraqı bu. Ən, nəqəyə qərar dəmək? Demək, Ali, məzər, Ali, adı iPhone-də qısabla gəndə Pro Max ilə Pro-də fərqə vardı ya, şünəqə nərsə? Şünəqə, ən, məsələn, sifatli nərsə arzan bəməydi, arzan nərsə sifatli bəməydi, deyil? Topa doğru. Çünki o şəkən nərsə də bu ya? Və, qədəyilər, özə nəhləri neç pülləndən başlanıyabdı, bitdə özə, neç pülləndən neç pül gəçir? Aki, 100 dolarından başlayıb, 500 dolar idi bu araki. Xalqalasa, 1200 dolar satdik, 1200 dolar, bizdə, ahal üçün, qımmatlıq yəni üçün, 4 kişilik olardı bu, 1200 dolarlıq.
skuter motor bo'ladi. Tormozlar ham как будто diskli tormozli bo'ladi, zichli bo'ladi. U desa qimmatli qildi, shu sababdan to'xtatdi uni. Uni to'xtatib qo'ydilar. Hozir so'rashyapti, lekin Tom Bersi iloji bor. Misol harakat qilamiz, akasi. 10 ta odamdan bitta odam oladi. Qiyin. Uni masalan uni olishdi, faqat katta odamlar oldi, masalan. O'zining bolalarga podarkaga yorish katta odamlar. Zo'r, zo'r. Endi undan tashqari menda mototsikllar bor ekan. Bunaqalar ham sotasizlar-da, hozir hammasidan ham bulardan ham bor. Mototsikllarimiz aka 150 dollardan boshlab 280 dollarga bor hozir bu yerda. 280 dollarligimiz yo'q ekan. Aha. 280 dollar qay qutaligi sportivni mototsiklga o'xshaydi, 2 g'ildirakli bo'ladi aka. Mana bu yerda 2 g'ildirakli bor ekan, faqat kichikroqi bor ekan. Ha, bu kichikroqchi, boshqa damlanadigan balon 270 dollar aka bu ham. Bu damlanadigan xonmi? Ha, balon damlanadigan bo'ladi ular. Yo'q, qoyil, bunaqata. Bu yerda mana aka kattaroqlari bor aka, 250 dollar. Hozir narxlarni tushirib qo'yganmiz. Masalan, sizni ham ko'tarolar bemalol xudo xolasa. Mana shu ham? Ha. Ey, bo'ldi, men buni bilaman. Agar videosi bo'lsa qo'yib qo'yaman. Erik Haydar konsertda minib chiqdi. Xuddi mana shunda. Shunaqa. Mana shunda Erik Haydarni meni chiqaradi, videosini qo'yib qo'yaman iloji bo'lsa. Endi masalan, ko'pchiliklarga, kattaroq bolalarga 14 yoshgacha bo'ladi aka bu. 14 yoshgacha masalan, o'zim ham minganman. Hali o'zim birarda bolalarga qaytib qolamiz-da, biz ham minib turamiz mana masalan. Erik Haydar necha kilo juna yozib qo'yasizlar, o'zi tashab qo'yasizlar. Bu yerda mana zamonaviylari bor ekan, hozirgi haligi Teslaniki bu. Ha, Teslaniki deydi-yu, shunaqalardan bor ekan. Politsiyachilar oraga, mototsiklda ham punta boshqaradiganlari bor. Aha. Sportivlar bor, skuterlar bor, har xillari bor ekan mototsikllarimiz. Ular xili bor ekan. Kvadratsikllar bor. Menimcha mana hali eng hali chaqqonlardan. Bu aka 470 dollar. Bu amazatlar ishlaydimi? 24 voltli bo'ladi, amazatlar ishlaydi. 100 kilogacha ko'taradi, monitorli bo'ladi, video qo'yib, mikrofon qo'yib bersam bo'ladi monitorga. Yo'q, unga. Stop star bo'ladi aka bu ham. Kalit bo'lmaydi, stop star bo'ladi. O. Fanarani yaqib o'chirsa bo'ladi, avtomat korobka bo'ladi. Yonishni boshladi. Muzikalari chip bo'lsa tushadi aka o'zi. Ha. Monitorni o'chirib qo'ysam bo'ladi addini. Tesla monitorda bu qat'i. Ha, bo'ldi, mayli, o'chirib qo'yavering. Shunaqa. Endi qaranglar, mashinani nechpa, mashinani aytib o'tinglar. 470 dollar aka, masalan. Mana 470 dollar. Shunaqa, amazatlar bemalol ishlaydi, masalan, men o'zim 65 kilo oldim, oxirgi marta ortingdan. Bemalol ko'taraman. Siltsiz ham. Mana qilaveraman bemalol. Endi retrolarchi, as retroda videoda boshi ko'rsatdi-yu, mashinani narxini aytib o'tinglar. Retro esa har xil bor. Ha. Bunimiz 100 kilogacha ko'taraveradi aka. Qolasi. Bu ham shunaqa, 470 dollar, ha. Vay. Endi bu narxi tushiramiz, chunki anchadan beri sotmadim bundan. Retro uchun shunaqa bo'lmayapti. Ha, ha. Haqiqiy bu zavodskoy, masalan, orqasiga bu o'tiradigan narsasi, orqasidan hozir siz o'tirib boshqarib kelsangiz bo'ladi, chunki mayda tormozi bor-da. Kattalar uchun ishlangan o'tiradi. Demak, ota bola minsa bo'laveradi. Vay. Zo'ridan ekan qatta. Endi bizda retro to'g'ri ko'pchilik tushunmaydi, lekin hamma unaqa zamonaviy gelik belgilar olib bergisi keladi. Geliklar mana shunisi necha pul, mana kattarog'i necha pul? Ikki xil turibdi hozir. Aka, geligimizni 380 qilib beramiz. 400 sotganmiz. 380 qilib beramiz. 350 dollar qilib beramiz. 20 dollar bo'ladi ikkalasi. Ha, ha, ha. Bu ham 100 kilogacha ko'taradi, bu 70 kilogacha ko'taradi. Xo'p, mana ular chemoni ham o'sha bilan bir xil bo'ladi. Yo'q, bu boshqa, bu 12 voltli bo'ladi aka. Aha. Bular 40 kilo, 50 kilo, uzoq 60 kilogacha ko'taradi aka. Mana shular-da. Zo'r ekan. Nima bo'lib qoladi? Menda o'zim bir adashmasam, Xomosoda ukam video qilganda o'zim Sparkim tortganman o'zim minib. Ha, ha, ha. Sparkim tortganman. Tortgan adashmasam, ha, ha. O'ta baquvvat narsa, bir hammada pretenziya bo'lgan yo'q bu narsalardan. 3 yildan beri xudo xolsa, 3 yil, 4 yil yapti mana shu ishman shug'ullanayotganimga. Bir hammada mana shundan pretenziya bo'lgan yo'q. Mana shuncha yildan beri telefon qilib, buzilib qoldi degan yo'q hali. Endi kakas buzildi degan savolingizga bitta savol beray. Xavf-xolot endi buzilmasin. Mobodo bir narsalari buzilib qolsa, zapchasi bormi deysizchi? Zapchaslar, hamma zapchasi xudo xolasa bor, aka topib beramiz. Iloji bor-a? Inshaalloh. Faqat korpus zapchasi yo'q. Korpus. Ya'ni mana qanday yelim bo'lsa, sindir netolsa, korpusi yo'q. Ha. Motori, pulti, zaryadchigi, platasi, qolgan narsalar topsa bo'ladi. Demak, korpusni iloji yo'q, uni kuzatchilarga berak, kuzatchilar yaman deb so'roq qilsa beradi. Shunaqa inshaalloh. Bizda ustalar bor, aka. Mana sizlar mashinalar to'liqroq ko'rsating. Mashinalar hammasini ko'rganlaringizda iloji bo'lsa, screenshot qilsalaring, o'zlari ya'ni mashinadan zaril deb aytsalarini tashlab yuboradi. 2-6 turibdi ekan. Mana bu yerda ko'p ekan mashinalar. Mana maybog'lar turibdi ekan. Bu yerda ham 2-6lar 450 dollarlar bor. Ha, ha, ha. 400 dollarlar bor. Bu yerda mana kattaroq mashinaroq 2 kishilik degan uchun
Bunu 300 Hasan Kusala yo bir şey ama 320 dolarlığı var, 300 dolarlığı var. Farkı 20 dolar oldu, 12 voldu gide. Ha. İyi yani kemik ötü ben biraz daha olası. Demek asosiy voltu ya kadar tutun ne bol uğradı. Yani voltu diye çüme gelir gene ne diyemiz? Voltu yani işte bakı motoru oladı voltu da. Ay ola yani ben çüme diyor sen önce yapan da. Bu 5 motoruna 2 motoru da şuna kadar. Voltu işte bakı motoru oladı, tartı şey mesela. Ağır yük olsa yani az yengil tartı uğradı. Zerret kesin yani yakışı yeti uğradı. Daha olası. Daha olası. İşte işte bakı motoru al. İn köp yani, kışlada ama zor yürüyen volt aşına koyuyor. İn köp savol neme bir şey de ayolla. Mesela telefon konuşuyor, köpü bunu ayolla olaydı bilemez. İn köp savol sizce neme bir iş ki bana şimdi? İn köp savol aşı, zaretkes kança getirdi dedi. Bir saat, tüm meslemiyse bir saat. İn kem bir saat. Bir ay işte mesela garantiyası vardı yapıyoruz. Mesela bir ay özü aslında ki garantiyanı bizge firma akümülatörümün zaretçi gibi herhalde. Çünkü asas sinasası şu. Akümülatörümün zaretçi, stop patı olur. Akümülatör, yani oturup kalışı mümkün, yaz çıkması mümkün. Şu sebepten akümülatörü garantiye verildi. Ona kadar olsa anlaştırabilirsin mi? Akümülatör bir ayçıda bizi çıkararsa biz yangisini yönetmeyi yapıyoruz. Zor ki, zor ki. Bir ayçıda anlaştırabilir miyiz? O bepul oluyordu ya, baba o da. Bepul oluyordu, ha. Onge hakkı olmamız. Lekin mesela şuna kadar garantiye verildi, o da mesela köp... Şuna kadar bulmayı? Yok. Onda sonunda bulup durardı. Bulma gelirsem yalan bulup olsa gerek. Onda da bitti işte bulup durardı. Yani, ola orada. Yani şuna kadar halatla bulup durardı. Mesela zerret kemle akimlatları garanti veremem değil mi? Lekin başka narsası buzulup olsa onu yapıp dağılsa ilacı bağırsa özüm kıp veremem. O da 5-6 yıldan beri şunun içi deyken siz o da beymala o da hemen çumalı olarken. İnşallah. Çekin karın ben bundan taşları bunun arkasından biznes kısa bulardı. Peki şunu eti oteli. Ne demek hani kalı biznes kısa bulardı diğerler için. Bilasizlar, istirohat bog'larida, dam olish joylarida, maskanlarda mana shuni bitta bolani aylantirgansa pul olishadi. Mana shundan o'z yaxshini soqat olib qo'yishadi. Shunaqa 5 ming, 10 ming aylantirishadi. Bir kun bor kelsa. U kuniga ular ham yaxshi kamida 200 ming, 300 ming topar ekan. Ikkita akkumulyator qilish oladi, bir kunda bemalol shunaqa topadi, shunaqa bemalol topadi. Akkumulyatorni doim almashtirib tursa bo'ladimi? O'shunaqa siz aytgandek biznes qilib almashtirib, zaryadka qo'yib almashtirib tursa bo'ladi. O'z yo'li bor uni, o'rgatib qo'yasizlar. Aha, xudo xohlasa qilib beramiz, chiroy qilib, o'zimiz ustalar. Zabçası geliyorsa, özü turlaş geliyorsa, hem turla verirdi, başka narsa kırışı geliyorsa, hemen sınıfı verirdi. Lekin... Özü, spes Xitay'da örgüyen bir ustalarınız var. Ha, ha. En kızıgı, asertimin zor eken, hullas hamazdan bor eken bana karıyla. Benim maşını, kaysa maşını, kim bilirdi? Maşını, komiteri de yazı kaldırıyla. Bilirdi hala bu ama, şimdi hem de, ben kıpırsızlarına yakışı bulurdu. Buyurdu ki bana, iki yıl mı ki, vallaha, bir yıl o iki yıl alını, tohta poyanı mı, kelişi. Rasa göz vuradı maşını. Kaçında? Bir iki yıldı. Ha, ha, ha. Erdoğan. Lekin maşının küçüğü var bunda. Onun, normalinin küçüğü var bunda. Maritor diyor, lekin maşının küçüğü var. Vaaa. Bu ne iş böyle? 350 dolar ege bu. Vaaa, zor ki bu. Hakikaten 500-400 neçi dolar yağmıyordu, 500 dolar yağmıyordu. 70 dolar yağmıyordu, 350 dolar yok ki 12 volt gün olsa 320 dolar. Vaaa. Kemine yan kıberemiz. Ama azaltılan körü türüsüz, Allah arka mazaltı temirli uğradı. Hı hı. Hakiki temirli uğradı. Mesela, ben özüm aşınam, apki etti bunda. Aha. Ben bari video kıyandı bağırdım. Ves mahallemi yaptı. O ilacı yok. Yetti balım ilacı yok. İlacı yok. Özüm görürdü geldi. Yetti balım çıkma geldi. O zaman video havalı şeyle etti. Ya şimdi video akıldım. O da şimdi hem öyleydi. O da bitti balı gönlendi. Hemen minedi. Otağını hem. Bollardan taşan otağınlarına minik görüyordu orada. Şuna kadar. Özüm ben. Özüm ben mindim. Özüm ben. Aşağı balıdan aynen yürüdüm. Yenadır geldi. Orkası tura diyen cahaya bağırdım. Akele absüz ki ben hazır 100 kilo geçiyordu işte. Ben 100 ya 102 kilo ama hemen ya mümkün bezek. Yani 100 kilo alıp olsaydı 100 kilo da pas olsaydı benim olup. Amin hep 100 lira emol olurken. Ya 100 kilo alıp orkası kötü olurdu. Lekin orkada özü kettiler için cahaya bağır. Ayak koyup çıkıp kötü olurdu. Ayak koyup onun cahaya bağırdı. Bağır ha. Hakikaten temirli değil mi? Ben bu bir tane bilin yaptı ama. Yuvarlıklarına hem de hemen diyeceğim ki gene. Çöt ki hemen aşımızı. Hullas. Mesela geçiyor görgeller. Kareyle o'zi qaysi biri yozdi? Yoqdi. Kommentariya yozib qoldiringlar. Albatta yoqqan bo'lsa, like tugmachasini bosib qo'yinglar. Hey, bolachalar, sekin dadalaringga, ayalaringga tashlab qo'yinglar. Chiminamanglar, xo'pmi? Shu aya, mana qa bor ekan deb borib ko'rsatinglar. Mana pastda nomeri bor ekan deylar. Ashin telefon qilsin ayalaring, xo'pmi? Dadalaringga telefon qilsin. Dada olib bering deb Rossiyada bo'lsa aytinglar, yo'qsa Koreyada bo'lsa aytinglar mana shu joydan. Olib berasiz mana. Rossiyadan turib pul tashlasa ham bo'laveradi. Rossiya, Amerika, Xitoy, hamma yerdan ko'pchadan tashlayapti-ku. O zaman şimdi avar soğuğa yankı verir orasıyla. Şuna da inşallah ki zor ama. Siz Rusya'dan mısınız, Koreya'dan mısınız farkı yok. Şimdi pül taşıyla avar soğuğa kalıp Tuğulyan günü pazar yankı varlığı uğradı. 200 mil zekalat taşı verirse koyanı bargana verir orası. Çünkü köpçeli işe mi etti? Ha, ünyen kelisi bu olaydı. Kendi aşınca koyu zoppeyi bereket oppeyli. 200 mil taşırken size yani mesela böyle 20 dolar etrafı da ağırlar. Yani mesela başta taş ettirmedim. 200 mil zekalatlamı almadım. Bir son pul sıkardım. Köpçeli bağırıp durar.
پول یوگوب بالا پیش نه خیتر وارد اتکس کرده. ماشنا کور مثلا دور اتکس کرده خوب لایک ماشنا آج من کوریم یو خارج نمیو اتکس کرده یاب داده. یورکیزان جوزان 200 میلیون ده یورکیزان گوزان یه بول یاب یو شنالی بول ده. کیم یه دور معقول کیه مثلا البته پسی که رقم ماریالو که چکوره سر گازن باستان آلمان مثلا این خورسان بولم از و بزده یانگلر چه اونترنت خزر پتی سه دیگه مچه سب باس خویش نیم اشان اشتر چکارش بیزنس لر بالر گسوعه ماشینلر خلاص هم یا برنش لدن کرد بالر سر اونچه بزده پتی سه باس که موریسیس کرده قایسه بر یاک دوزه کمی در دیاز قول دیله دیسلا یاک کنه باشکلر گیم آلش ایکیل نکلر گیم منفعت لی بولاده شون اونچه قایسه بر یاک کنه دیاز قول در سرانی یخش بولاده سا اوله سلامت اوله کروش کنچه دیمیز